Gülyas Hanım. Gülyanağın ən çox sevdiyi yemək. Siz də yazın ora. Ən çox sevdiyi, o da yazacaq. Aha. Aha, siz sevdiyiniz görə o biləcəm. Gülyanağın ən çox sevdiyi yemək. Gülyanağın ən çox sevdiyi yemək. Görə tanıyırmı? Bacı bacını. Böyük yekə hərflərlə yazın, böyük hərflərlə. Efirə oxuya bilsinlər. Sakit olun. Qızlar. İkiniz de bir dəm qaldırın Efra. Hər ikiniz bir dənə ekrana. Heç dəxlisi yoxdur. Verin, verin, fırladın. Siz de, ikiniz de birden qaldırın kızlar. Hamısı, nə? Heç iştah yoxdur. Hamısı bu nə yazıb? Verin. Necə, necə, necə? Soyutma toyuq. Bu yazıb ki, hamısı. Bilirsiniz, nə de qızartmasız yemək xoşlayır da, ona görə mədəsinə görə. Yaxşı, çıxardım o birisini, hissəsindən bir vərəq çıxardım. İndi Gülənə xanıma sual olacaq. Gülyazın ən sevdiyi rəng. Baxmayın dostlar, bir-birinizə baxmayın. Gülənə xanım, bəri baxın, bəri mənə baxın. Siz də yazmalısınız, hər ikiniz. Ən sevdiyi rəng. Böyük hərflərlə. Tez eləyin, dostlar, vaxt gedir, vaxt gedir. Biraz tez, ay, sağ ol. Dostlar, birden qaldır, gözü mən deyəndə birden qaldırasınız hər ikiniz. Vəssalam. Birden Efra, hər ikinizin baxaq görə nə yazdığınızı. Birden birə. Sarıb bənövşəyi, qaradan zövq. Başqa hamısı. Heç. Səhv demişəm? Yox, yox. Mənim üçün deyirin. Aha. Mən öz fikrim özümə görə deyilə yəndə. Sən mənim sevdiyim yəndə. Gülyazdan söhbət gedir. Gülyazın ən sevdiyi rəng. Mən qaradan başqa hamısını sevirəm. Keçid olaraq, qulaq alsın diqqətinə. Fikrimiz haradadır? Gülyanağ xanım telefonunun kontakta Gülyazı necə yazıb? Aha, siz də yazın. Necə qeyd edib? Gülyanağ xanım telefonunun kontaktında Gülyaz xanımı necə qeyd edib? Gözləyin bir dəqiqə, səbr edin. Göstərin. Gülü, bacı, heç əlaqəsi yoxdur evlərin. Heç bir-birimizi tanımırsınız. Yalanım yoxdur. Gülü çıxır ki, Gülüdür Gülyanağ xanımın adı. Amma Gülyanağ xanım da Gülyaz xanımın. Ay Gülyaz, o deyir ki, Zaur demək istəyir ki, sənin fikrini mən oxuyum. Mənim telefon, sən necə bilirsən? Mən sənin adını yazmışam da. Mən də səni bacı yazmışam. Əslində sual o deyil. Ha, nədir bə? Sən deyirəm Zaur, gör indi bu Gülyanağ xanımın ad gündür. Bunları bir dalaşda bilirsən mi? Bunlar, bunlar heç bir-birlərini başa düşmürlər. Qızlar, qulaq asın bir dəqiqə. Keçək o birisinə. Yaxşı, keçək. Sən mənim fikrimi yazırsan, mən sənin telefonumda necə yazmışam? Başa düşmüşəm də. Kim daha çox yeyir? Fikir verməyək, bu qırğın olacaq bu. Kim daha ad gün olmayacaq, bu qırğın olacaq. Kim daha çox yeyir? Adla yazın. Hə. Bəs salam, bir dənə söz yazın, bəs salam. Sakit olun, sakit olun, bir dəqiqə, bir dəqiqə. Hə, keçək, keçib, fırladaq. Gülyanağ, sən də yaz. Yox, siz də yazmışsınız. Mən. Yəni, siz çox yiyirsiniz, ha? Şükür. Bunu başa düşdünüz. Axır ki, başa düşdünüz. Axır ki, başa düşdünüz. Nəyi efirdən əvvəl mütləq edirsiniz? Mənə baxın, mənə baxın. Gülyanağ xanım, mənə baxın. Hə. Gözləyin. Nəyi efirdən əvvəl mütləq edirsiniz? Biraz tez elin, dostlar. Vaxt gedir. Uçur vaxt. Nə qədər yazır bu? Aləm qarışdırır. Yenə tər yazmır. Efirdən qabaq bunlar nə inir? Fırladaq, baxaq. Məsləhətləşmək. Məsləhətləşmək. Repertuar. Nə? Repertuar. Geyim, makyaj. Məsləhətləşmək. Məsləhətləşmək. Nəsə, bunu bir az uyğunlaşdır. Nəsə. Uyğun gəldi da. Gülyanağ xanım, uşaqlıqda nə olmaq istəyirdi? Siz yazın, öz istəyə nə olmağını, o da yazacaq. Gülyanağ uşaqlıqda nə olmaq istəyirdi? Nəsə olmaq istəyirdi, hə, belə? Gözlüyün, sakit olaq, sakit olaq. Bir dəqiqə. Bir dəqiqə, nə qədər ya, dastan yazır rəhmətliyin qızı.
Konkret yazın dostlar. Vaxt gedir. Efir uçur. Baxaq. Müğənni. Artist, aktrisa, diktor olmaq istəyir. Heç əlaqəsi yoxdur yenə də. Gülyaz xanım ən çox nəyə pul xərcləyir? Ay Allah. Demə, heç nə. Gülyaz xanım ən çox nəyə pul xərcləyir? Sakit olun, bir də gözləyin. Gözləyin bir dəqiqə qızlar, mane olmayın bazılara. O birisi bazılar bu bazılara mane olur. Dastan yazır. Bir söz yazın, bir cümlə yazın. Baxaq. Paltara geyimə, paltara və studiyalara. Yaxşı olsun. Gülənə xanım pişirdiyi ən dadlı yemək. Gülənə xanım pişirdiyi ən dadlı yemək. Bu tərəfə fırlanın. Baxmayın da dostlar. Gözləyin, gözləyin, gözləyin. Dastan yazır Gülənə xanım. Baxaq. Soyuq su xıtma, şüytlaş. Bunlar bir-bunlar ayrı-ayrı evdə yaşayırlar. Gülyaz xanım ən çox nəyə yatırım edir? Yaxşı belə, bazılar ən çox nəyə yatırım edir indiyə nə qədər? Onu deyin. Var ki, yatırım elədim. Yox, deyin, şey. Deyin, fırladın. Var. Hanı bə? Ha? Onu da yazaq, ha? Onu əzbərdən bilirik. Hə, deyin, nəyə, bir dəqiqə sakit olaq. Yazın, bacı baxma, o tərəfə bax. Yox, fikirləşirəm ki, nəyə yatırım? Nəyə yatırım etmişsiniz? İki ev almışsınız, kirayə vermişsiniz. Da elə demə. Heç var ki. Da yaxşı, o da bildi da. Neysə. Bir-birinizi heç yaxşı tanımırsınız. Heç, heç. Ha? Heç düz gəlmədi, heç bir-biriniz aydan, birini çaydan danışdınız. Yeməkdir, hamısını xoşlayırıq da, nə qayrım. Yox, yox. Soram, paltardır, nə bilim. Oldu da. Amma keçən dəfə sevinç oldu burada. Bir-birilər necə tanıyırlar onlar? Onlar ikizdir. Onlar ikizdirlər.